Qarabağda konflikt kimə lazımdır? Bizə, Rusa, Erməniyə. Tamamilə doğrudur, Rusa lazımdır. Ona görə ki, Rus olmasa biz yaşaya bilmərik. Biz Rusun Azərbaycan tərkibindəyik. Sağ olsun bizim prezidentimiz. Erməni bizi maraqlandırmır. Biz yalnız Rusla qardaşım olmuşuq, dost olmuşuq. Onun sayəsində bizə köməkli olmalıdır. Yətər söhbət. Odur ki, mən arzu edirəm ki, şükür Allah, torpağımız qaytarılacaq. Rusun əli ilə Rusun əlindədir. Sağ olsun bizim möhtərəm prezidentimiz. Allah ona ömür versin, həyata can sağlığı arzu edirəm. Erməni hamısı gəldi gedərdi. Rus əlin bulasa, torpaqlar qaytarılacaq. Konflikt ancaq erməni ilə Rus eləyir, başqa millətlər eləyir, xristiyan millətlər eləyir. Bütün bu müsəlman millətlərinin onlar axırına çıxıblar, başına dönüm. Onlar istəmirlər ki, biz bu torpaqda yaşayaq. O birinci düşmənimiz bizim ermənilərdir. Ermənilər bura gəlmədi. Sonradan gəliblər. Onlar istəyirlər ki, bu Azərbaycan xalqın buradan da köçürsünlər. Bizim nə düşmənimiz varsa ermənidir. Erməni millətini torpağımızdan qovub çıxartmalıyıq. Erməniyə burada yer yoxdur. Onlar bu dəqiqə bu zatlardan da qorxurlar. Prezident seçkilərinə görə ki, yenə danışığa da gəlmirlər. O qədər hiylə millət. Onların arxasında Rus dayanıb, erməni dayanıb, fransız dayanıb, arxalı köpək qurdu basar. Ona görə də onlar bizə zülüm eləyirlər. Bilirsiniz, Qarabağ kimi münaqişələr dünya xalqlarının tarixində olub. Amma tam deyə bilməzdim ki, Qarabağ mahiyyətli münaqişə olub. Çünki ən dəhşətlisi məhz Azərbaycanımızın, xalqımızın yaşadığı bu ermənilərin, Ermənistan dövlətinin sürüklədiyi ədalətsiz müharibə çərçivəsində, yəni ədalətsiz müharibə meydanında bizim yaşadıqlarımızdır. Təbii, Qarabağ münaqişəsi dünyanın hegemon dövlətlərindən olan ən əvvəl Rusiyaya sərf eləyir, Rusiya üçün lazımdır. Nə qədər ki, məsələn, Fələstin 46-cı ildən bugünə qədər hələ də necə ki, yahudilərə lazımdır o münaqişə, yəni davam eləyir bütün çabalara rəğmən. Yəni, dünyada o azman güclər var, onlar da onlara sərf eləmir bu münaqişələrin sülh yolu ilə həlli. İnsanlar, xalqlar dinç yanaşı yaşasınlar, hər yerdə sülh, əminəmanlıq olsun. Bəs onların silah satışı inflyasiyaya uğrayar, yəni tamamilə müflis olarlar. Silaha görə nə qədər qazanan dövlətlər var dünya üzərində. O cümlədən Rusiya təbii ki, illərlə onun boyunduruğu altında olan bir xalqın azad yaşaması təbii ki, onun könlüncə ola bilməzdi, onun tələblərinə, maraqlarına da ziddi. O baxımdan düşünürəm ki, erməniyə də, bilirsiniz, erməni xalqına da Rusiyaya nə qədər lazımdırsa, düşünmürəm ki, erməni xalqına Qarabağ münaqişəsi Rusiyaya olduğu qədər sərfəli olsun. Çünki onlar da məhrumiyyət içərisində və savaşın fəsadlarından üz-üzə o acıları yaşaya-yaşaya təbii ki, bugün ömürlərini sürməkdədirlər. Çünki savaş tək bir tərəfin öldürülməsi, tək bir tərəfin istilası deyil. Eyni zamanda savaşan tərəfin də itkisi, qırğınlar deməkdir. Təbii ki, bu da hər halda erməni analarının da gözyaşlarının axıtmasına səbəb olur və evlad itkisinə səbəb olur. Eyni zamanda dövlət də uduzur, yəni silahlı qüvvələrin sırası azalır. Bu baxımdan düşünürəm ki, məhz super güclərdən olan Rusiya üçün daha sərfəlidir. Qarabağda konflikt kimə lazımdır? Bizə, Rusa, yoxsa Erməniyə? Hamımıza bəlli olduğu kimi, Qarabağda konflikt təbii ki, Rusa lazımdır. Çünki məsələn, Ruslar əsasən bildiyimiz kimi də fikirləşsək ki, məsələn, həm istər silah aldığında, istər torpaqları məsələn, öz əsarəti, öz nəzarəti altında saxlama. Məsələn, Amerikanın məsələn, bazasını Cənubi Qafqaza yerləşdirməyə qoymamaq. Ən böyük faktorlardan biri də bu. Ona görə də Azərbaycan bildiyimiz kimi nefti zəngin olan ölkədir. Əsasında silah alverində Rusların ən böyük demək olar ki, Cənubi Qafqazda birinci yerdə edir. Rusiya yəni, bu cür yəni, bazarı qaçırmaz Cənubi Qafqazda. Ona görə də lazım olanda Ermənistan Azərbaycanın üstünə yəni, qızışdırır, lazım olanda isə Azərbaycanı. Birinci deyərdim ki, Qarabağ konflikti birinci Rusa lazımdır. Çünki Rus bu konflikti heç vaxtı həll eləməyəcək. Çünki iki dövləti, həm Azərbaycanı,
həm də Ermənistanı əlin içində saxlayır. Yəni, Azərbaycan nəsə yoldan çıxmaq, başqa bir müstəqil yolu seçmək ya Avropaya, qərbə doğru eləyəndə ona Qarabağ məsələsini ortaya çıxardacaq. Amma ermənilər də onu niyə görə həll eləyən? Birinci, Rus qoymayacaq. İkinci, də hansı erməni prezidenti nəsə hansısa güzəşdə getsə, erməni xalqı onu oradan devirəcək. Bax, mənim fikrim budur. Qarabağın həlli məsələsi rusların həllidir. Heç kimi yox. Rus istəsə, Rusiyanın prezidenti istəsə, həll eləyəcək. Amma o istəməyəcək. Çünki əlində bu böyük bir imkandır. İki dövləti əlində saxlayacaq. Qarabağda konflikt kimi lazım? Bizə, Rusa yoxsa Ermeniyə? Məncə Rusa. Çünki o daha böyük bir qüvvədir. O hər şeyi daha çox onunla həll eləyirlər. Bu suala belə cavab verə bilərəm ki, yəni müharibə heç bir xalqa yəni xeyir gətirməyib. Yəni çoxlu təlafatda olub. Yəni biz də istəyirdik ki, torpaqlarımız sülh yolu ilə qaytarılsın. Və ya Erməniyə bizim torpaqlarımız belə lazımdırsa da hər şeyin başında mənə belə gəlir ki, Rusiya dayanır və bütün bunların hamısını Rusiya planlaşdırır. Yəni istəyirdik ki, sülh yoluna torpaqlarımız qayıtsın. Qarabağ konflikti yarandı. Bir erməni vardı Moskvada. O akademiyada işləyirdi. Böyük ya indi yadıma düşər deyərəm familiyasını. Onlar qoşuldu ki, Qarabağda zaten istifadə eləsin Qarbaçovun arvadından. Qarbaçovun da arvadı Raisa Qarbaçova hakimranlığı o edirdi. Qarbaçov eləmirdi. Hakimranlığı o edirdi. Bu yaxınlarda da Moskvadan belə bir veriliş oldu. Litvanın Komünist Partiyasının üzvü, birini Komünist Partiyasının nümayəndəsi. Deyir, Qarbaçov gəldi Litviya, nəsə bir söhbət getdi, qərar verdi ki, bu belə olacaq. Sonra getdi, səhərləri o qərarı getdi və Arvadinan da Qarbaçovla gündə 2 saat deyir, gəzirlərdi həyətdə. Arvad ona dedi ki, rəisə yanı dedi ki, sən düzələməmsən. Səhərçi günü gedir Qarbaçov, göndərdin namizət olsun ki, bu mən deyək kimi deyir, səhvdir. Bu qəbul olunmayacaq. Orada da Qarbaçovun arvadına ermənilər böyük bir podarka verdilər. Çox böyük podarka verdilər. O podarkadan da orada danışdılar, demədilər ki, bunu ermənilər verib. Dedilər ki, o podarka da olub. Bu, o zaman yazırlardı onun namizini. O qarimənlər onun vasitəsilə istədi ki, Qarabağı zəbt eləsinlər. Bax, bu boşan da əsasında Qarabağda qalxdı. Qarabağ qalxanda biz meydandaydıq. Onda Azərbaycan Xalq Cəhbəsi Partiyası Nazirlər Sovetinin evinin qarşısında yığıncaq keçirdirdi. Orada Rusiya yazırdı ki, orada iştirak edənlər piyanistkalardı, anarşistlərdi, amma yox. Bütün Azərbaycan orada iştirak edirdi. Hətta Zeynəb xanlar ora yemək göndərirdi.